Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Azərbaycanımızı tanıyaq və tanıdaq. Odlar yurdumun azad gəncləri üç rəngli bayraqla ordunda irəli inanan Salam, hoş gördük sizleri. Salam Azerbaycan. Salam çok hörmətli televiziya tamaşaçıları, studiyamızın qonaqları və bizim gözəl oyunçularımız, on intellektualımız. Salam Azerbaycan gəncliyi. Mən Azerbaycanlıyam. İntellektual oyunu yenidən bizleri bir araya topladı. Gənclər və İdman Nazirliyinin təşəbbüsü və böyük dəstəyi ilə əmələ gələn bu oyun Azərbaycan televiziyasının ekranında çok yüksek seviyede yayımlanır ve bizim bu güzel verilişimiz gençlerimize tebliğ olunur. Azərbaycanı tanıyaq ve tanıdaq arzusuyla ve bütün gençlerimizi sesleyirik. Bizim saytımıza daxil olsunlar. Sizler necə daxil olmuşsunuz, bu oyuna gelip iştirakçı olmuşsunuz. Mən azerbaycanlıyam.az saytına daxil olup bizim oyunun iştirakçısına çevrilsinler ve qalibi olsunlar. Və sizin hər birinizə uğurlar arzuyuruq. Siz öz intellektinizlə, biliyinizlə bax bu gözəl kompüteri uda biləcəksiniz. Azərbaycanda milli elektron avadanlıqları istehsal eləyən Kür şirkətinin bizə hədiyyə etdiyi, sizlərə hədiyyə etdiyi bu Kür kompüterinə görə onlara da minnətdarlığımızı bildiririk. Və üstə gəl, finala çıxan oyunçular kompüteri qalib qazanacaq. Amma finala çıxan digər oyuncular da əli boş qalmayacaqlar. Onlar da Rabitə və İnformasiya Texnologiyaları Nazirliyinin təqdim etdiyi internet kartları qazanacaqlar. Əlbəttə toplayacaqları xalların müqabilində. Xalları necə toplayacaqsınız? İndi mən oyunumuzun şərtlərini sizə izah edirəm. Şərtlərimiz sadədir. Başlayırıq seçim turundan. Seçim turunda mən Azərbaycanın coğrafiyasına aid bir sual verirəm.
O suala cevap verenden sonra, doğru cevap verenden sonra siz artık oyunun iştirakçısına çevrilirsiniz. Ve iştirakçınız oyuncu kimi artık 9 suala cevap vermelisiniz. 9 suala cevap veren oyuncu finalcıdır ve biz onunla süper finalda görüşeceğiz. Ve hemen süper finalda galip gelen oyuncu, bak bu Kür kompüterinin sahibi olacak. 9 suala cevap veren dövrde sizin iki kömeğiniz olacak. Birinci merhalede her cevaba göre 50 hal kazanacaksınız. İkinci merhalede 100 hal. Üçüncü merhalede 200 hal. İki kömeğiniz olacak. Zaldan iki defa dostlarınızdan destek alabilirsiniz. Ama birinci kömeğden sonra hansı merhalede olursa olsun hallarınız 50% aşağı inecek. İkinci kömekten sonra ise siz hiçbir hal kazanmırsınız. Sadece oyuncu kimi öz mevkiinizi koruyorsunuz. O da yalnız suala düzgün cevap vereceğiniz halda. Böylelikle ben suala seslendiririm. Vakt getti deyirəm. Bu size hele işare değil. Vakt getti kelmemden sonra stüdyoda bir ses eşiteceksiniz. Bak böyle bir ses. Yalnız bu ses bittikten sonra düğmeni basırsınız. Yalnız o halda cehfiniz uğurlu olacak ve siz oyunun iştirakçısına çevrileceksiniz. Biz oyuncularımızın təqdimatına başlayaq. Ondan sonra ise seçim turuyla devam edeceğiz. Diqqət. İndi sizler her biriniz Azerbaycan televizyasında iri planda görüneceksiniz. Səbinə Əliyeva. Afet Hacıyeva. Elnur Fethullayev. Lalezar Daşdəmirli. Taceddin İmanov. Nicat Hüseynov. Fidan Əhmədova. Həmid Mirzəliyev. Kemalə Məmmədova. Və Orxan Bağırov. İndi isə seçim turuna başlayırıq. Seçim turunun ilk sualı. Ərazisinde Əlincə qalası da yerleşen bu rayon sahesine göre Naxçıvan Muxtar Respublikasının en büyük rayonudur. Vaxt getdi. Vaxt getdi və Elnur Fethullayev deyəsən düzgün cevabı bilir. Mənə elə gəlir ki bu Culfadır. Sizə elə gəlir ki bu Culfadır. Ve biz alkışlayırıq seni. Selamlayırıq. Tamamıyla doğrudur. Ve biz Elnur'u davet edirik. Elnur, bugünkü oyunumuzun seçim turunun ilk galibi olarak artık oyunun iştirakçısıdır. Ve seyahatimiz Culfadan başlayacak. Biz Culfadan bura Bakıya bu zəfər meydanına gelip çıkmalıyıq. Təbii ki, suallara düzgün cevap verə-verə. Ondan evvel gəlin Culfaya bir balaca səyahət eləyək. Culfa ilə tanış olaq. Belə Elnur, Culfa ilə qəbid olsa tanış olduq. İndi isə tanışaçılar sizinlə tanış olmaq istəyir. Buyurun. Mən Azərbaycan Dövlət İqtisadi Universitetinin Maliyyə Fakültəsinin 2-ci kurs tələbəsiyəm. Bu qədər əsas. Bu qədər. Çox yaxşı, qısa və konkret. Deməli Elnur, 5 mövzumuz var. 5 mövzuda, hər mövzuda 3 suala cavab verməlisən. 3 sualdan sonra mütləq mövzunu dəyişməliyik. Və ürəyin istəyən mövzunu seçə bilərsən. Buyur. Tarix və etnografiya. Və biz Elnurla tarix və etnografiya mövzusu ilə oyunumuza başlayırıq. Birinci sual. 1259-cu ildə Marağada tikilən rəsədxana kimin adı ilə bağlıdır? Vaxt getdi. Sualın cavabını dəqiq biləndə vaxtı uzatmaya da bilərsiniz, saxlaya bilərsiniz.
Marağada tikilən rəsədxana kimin adı ilə bağlıdır? Nəsrəddin Tusinin adı ilə bağlıdır. Nəsrəddin Tusi, tamamilə doğrudur. Alqışlar. İkinci sualımız. Məşhur insanların həyatı seriyasında hansı dahi və görkəmli şəxsiyyətə həsr olunmuş kitabın müəllifləri Viktor Adrianov və Hüseyin Bala Mirələmov olmuşlar? Vaxt getdi. O seriyadan, yəni bu ən yaxın tariximizdir bu. Viktor Adrianov və Hüseyin Bala Mirələmov. Hüseyin Bala Mirələmov da yazıcı dramaturg və Milli Məclisin deputatıdır. Köməkdən istifadə edir. Köməkdən istifadə edir. Elnur köməkdən istifadə edir. Kim kömək edəcək? Nizami Yusifli. Nizami Yusifli. Cavab ümumili liderimiz Heydər Əliyevdir. Heydər Əliyev seçir. Heydər Əliyev dediniz. Əlbəttə. Heydər Əliyev tamamilə doğrudur. Avropa mətbuatının İran inqilabının Hannibalı adlandırdığı azərbaycanlı sərkərdə kim olub? Vaxt. Geçsin. Bəli. Getdi. İran inqilabının Hannibalı adlandırıb. Cavab Səttarxan. Səttarxan. Tamamilə doğrudur. 125 xalımız var, bir kömək də hələ ehtiyatda var və mövzunu dəyişməliyik. Buyur. Coğrafiya mövzusu. Coğrafiya mövzusu. Və biz coğrafiya mövzusunda Elnurla oyunumuzu davam etdiririk. Azərbaycanda 906 kilometr uzunluğunda olan çay hansıdır? Vaxt getdi. Kilometr. Kür və Aras çaylar arasında qalmışam. Kür çayını seçir. Kür çayı, tamamilə doğrudur. Kür çayı. Bir köməyimiz qalıb, 225 xalımız var. Və növbəti sual. Tuqay meşələri hansı qoruqda qorunur? Vaxt getdi. Vaxt getdi. Tuqay meşələri hansı qoruqda qorunur? Gözəl adı var, Tuqay. Elnur? Mənə elə gəlir ki, bu Qarayazı Dövlət Qoruğudur. Qarayazı Dövlət Qoruğu. Alqışlar! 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 Növbəti sualımız. Adının tərkibində metal adı olan və üzərində mucuq şəlaləsi olan çay hansıdır? Vaxt getdi. Adının tərkibində metal adı olan və üzərində mucuq şəlaləsi olan çay hansıdır? Dəmir aparan çay. O hər şeyi bilir. Yalandan fikirləşir. Dəmir aparan çay. Tamamilə doğrudur. Biz artıq mövzunu dəyişməliyik. Ümumi mövzunu seçək. Ümumi mövzu. Biz Elnurla ümumi mövzuda oyunumuzu davam etdiririk. Şad xəbəri birinci gətirən adama verilən hədiyyə el arasında necə adlanır? Vaxt getsin. Vaxt getsin? Bəli. Kim şad xəbəri gətirir, ona verilən hədiyənin adı? Muştuluq. Muştuluq, təbii, bilirdim. Amma 20 saniyəni boş yerə sərf elədim. Növbəti sual. Hansı ayın ilk günü Azərbaycan əlifbası və Azərbaycan dili günü kimi qeyd olunur? Vaxt getdi.
Həmin gündən Ulu Öndərin əmri ilə biz Latın qrafikasına keçmişik. Sentyabrın biri düşünürəm, ancaq ehtiyat edirəm. Risk eləməyək, qoy köməkdən istifadə edək. Kim kömək edəcək? Xəlil kömək edəcək. Xəlil? Bəli. Xəlil, buyursun. Avqustun biri deyərdik. Xəlil, avqustun biri deyir. Buyur. Sən isə düşünürdün ki, sentyabrın biridir. Hansını seçirsən, buyur. Seçək avqustun biri. Seçək avqustu. Bəli, Ulu Öndərin əmri ilə avqust ayının biri Latın əlifbasına keçib günüdür. Bəli. 625 xalımız var. Hələlik sonuncu sualımızdır. Və arzu edirəm onu uğurla keçə biləsən. Hansı Azərbaycan generalı şair Molla Vəli Vidadinin nəticəsi olub? Vaxt getdi. Bəli. Molla Vəli Vidadinin qız nəvəsi Şah Yəmən xanımın evladı. Yenə ki, iki cavab arasında qalmışam. Mehmandarov və Şıxlinski. Heç bir köməyin yoxdur. Amma bir variantı seçməlisən. Şıxlinski seçək. Şıxlinskini seçək. Təbii. Tamamilə doğrudur. 825 xalından 825 xalından oyun mərhələsi yekunlaşdı və super finalda inşallah görüşəcəyik və super finalda uğurlar arzulayıram. Uğur olsun, buyur. Belirliklə, Elnur artıq bizim finalçımızdır. Bu imtihan sizləri də gözləyir və sizlərlə növbəti seçim turuna başlayırıq. Bu, fiziki-coğrafi vilayətin meşələri növ tərkibinin zənginliyinə görə Qafqazda birinci yeri tutur. Meşələrindəki 150 növ ağac və kol bitkisinin 36 növü Endemik olan bu cənub vilayətimiz hansıdır? Vaxt getdi. Vaxt getdi və Həmid Mirzəliyev, deyəsən düzgün cavabı bilir. Mənim fikrinizə bu Lənkəran çağırdı. Sizin fikrinizə bu Lənkərandı və bu tamamilə doğrudur. Təbrik edirik. Həmid, buyur. Həmidi biz intellekt meydanına, intellekt savaşına dəvət edirik. Beləliklə, Həmid, yolumuz Lənkərandan gələcək. Lənkərandan başlayacaq, gəlib Bakıya çıxmalıyıq bu zəfər meydanına. Və seyr eləyək, tanış olaq Lənkərandan. İndi isə tamaşaçılarımız sənin haqqında məlumat almaq istəyir. Buyur. Mən Mirzəliyev Həmid, Bakıda doğulmuşam. Dövlət Neft Akademiyasının Beynəlxalq İqtisadi Münasibətlər Fakültəsində oxuyuram. Boş vaxtlarımda kitab oxumağa və də futbolla məşğul olmağa xoşlayıram. Çox gözəl, çox gözəl. Həmid şərtlərimizi bilirəm. Bilirsən, 5 mövzu, 9 sual, 2 kömək. Buyur mövzu seçimi, hansı mövzunu seçirsən? Dil və ədəbiyyat. Və biz Həmidlə dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Uşaq yuxudan oyanarkən onu əzizləmək, şirin sözlər deməklə halsızlığını aradan qaldırmaq məqsədi ilə oxunan nəğmələr necə adlanır? Vaxt getdi. Söhbət yuxudan oyanandan sonra gedir, yatırmaq üçün yox.
Daha kadar azdır. Buna kömək götürürüm. Kömək götürürsən. Həmid, kömək götürür. Kim kömək eləyəcək? Nurlan Şükürlü. Nurlan Şükürlü. Fikrimcə bu oxşamalardı. Nurlanın fikrincə bu oxşamalardı. Məncə də oxşamalar. Qəbul edirsən? Qədim. Onda Nurlana bir çox sağ ol deyək. Sağ ol Nurlan, tamamilə doğrudur. Və növbəti sual. 1906-7-ci illərdə milyonçu Hacı Zeynalabdin Tağıyevin maddi köməyi ilə Bakıda nəşr olunan hansı jurnal romantizm ədəbi cəryanının mətbu orqanı idi? Sual aydındır? Bəli. Vaxt getdi. 1906. Ay, bunu necə seçdim mən? 1906. İkinci yox. Bilmem cevabı. Ayda. Razıyam. Sual o kadar da asan sual değil ve bu jurnalın adı popüler değil. Çok. Ve bir kömeğin var hala. Yeni kömeğden istifade ederim. Yeni de kömeğden istifade ederim. Bu tabi hakkındır. Utanmak lazım değil, sıkılmak lazım değil. Kim kömeğleyecek? Orhan Alixanlı. Orhan Alixanlı. Mənim fikrimcə bu Füyuzat jurnalıdır. Orhan Alixanlı deyir bu Füyuzat jurnalıdır. Özüm bilmirəm, məncə də Füyuzat. Çarə yoxdur, qəbul eləmən sənə. Və düzgün eləyirsin, tamamilə doğrudur. Orhan Alixanlı tamamilə düzgün səsləndirdi və mən çox sevinirəm ki, bu jurnalladın heç olmasa Orhan bilir. Çox sağ ol. Hələlik 25 xalımız var və köməyimiz yoxdur. Şahzadə Turandot haqqında ilk dəfə hansı dahi Azərbaycan şairi yazmışdır? Vaxt getdi. Çox böyük, ən nəhəng Azərbaycan dahilərindən biri. Cevap? Füzuli. Füzulinin poemalarında Şahzadə Turandot'u təsəvvür eləmək çox təəssüf. Bilmem. Çox təəssüf. Yandırın. Düzgün cevap Nizami idi. Ayda. Yəni dünya çapına çıxan, dünyanın hər tərəfindən yazan, Çindən, Rusiyadan, Ruslardan yazan Nizami idi. Və sizlərlə isə növbəti seçim turuna başlayırıq. Belə güman edirlər ki, bu şəhərin adı vaxtı ilə bu ərazidə yaşamış və mübariz Hun qəbilələri birliyinə daxil olmuş Xasmataka qəbiləsinin adından əmələ gəlmişdir. Sual aydındır? Vaxt getdi. Vaxt getdi və... Tacəddin İmanov, deyəsən düzgün cavabı bilir. Buyur, Tacəddin. Məncə bu Xasmaz rayonu. Elə məncə də bu Xasmaz rayonu. Tamam, elə doğrudur. Və biz Tacəddini dəvət edirik. Buyur, Tacəddin. Tacəddin, intellekt savaşında buyur. Bu uğurlu cavabdan sonra oyunda da uğur arzuluyoruz. Amma əvvəlcə Xasmaza, gözəl Xasmaza kiçik bir səyahət. Çünki yolumuz bura Zəfər Meydanına Bakıya Xasmazdan başlayacaq. Xaçmazla qiyabi kiçik tanışlıq oldu. İndi tamaşaçılarımız sənin haqqında məlumat almaq istəyirlər. Mahmud Tazəddin, 210 saylı orta məktəb, Nizam rayonu 210 saylı orta məktəbdə 11-ci sinif şagirdiyəm və hal-hazırda institutu hazırlaşıram. Aha, çox gözəl. 11-ci sinif şagirdi, çox gözəl. Və hara hazırlaşırsan, hansı yönün, hansı tərəfədir? Bakı Dövlət Universitetinin Hüquqşünaslıq Fakültəsini. Bakı Dövlət Universitetinin Hüquqşünaslıq Fakültəsini. Hüquqşünaslıq Fakültəsini. Çox gözəl, sənə uğurlar və öncə biz sınağa çəkəcəyik. Şərtlərimizi bilirsiniz. Hansı mövzu, buyur. Dil və ədəbiyyat. Və biz Tacəddin İmanovla dil ədəbiyyat mövzusu ilə oyunumuza başlayırıq.
Dilçiliğin seslerden bəhs edən bölməsi necə adlanır? Vaxt getdi. Səslərdən bəhs edən bölməsi. Əgər dəqiq bilirsinizsə, vaxtı dayandırmaq olar. Yox, onda qoy. Əgər o biri oyunculara imkan vermək istəmirsinizsə, qoy yalandan geçsin vaxt. Buyur. Fonetika. Fonetika, əlbəttə. Əlbəttə, tamamilə doğrudur. Növbəti sualımız. 1907-ci ildə Bakının Çəmbərəkənd qəsəbəsində doğulmuş Almazzadə soyadlı bu şairin adı nə idi? Vaxt getdi. İki köməyin elə var və bu da çox məşhur bir şəxsiyyətdir. Mən köməkdən istifadə etmək istəyirəm. Əlbəttə, əgər arxayın deyilsənsə, intuitiv təxmini cavablar vermək lazım deyil. Kim kömək edəcək? Sinif yoldaşım Cavad Mustafazadə. Cavad? Mustafazadə. Mustafazadə. Bu soyad mənə tanışdı, ad da tanışdı. Bu bizim oyunun qalibi olub Cavad vaxtı ilə. Buyur Cavad. Mənə gəlir ki, Almaz Yıldırım, qürbətdə yaşayan mühacirət ədəbiyyatının nümayəndələrindən biri də Almaz Yıldırım sayılmalıdır. Çünki o müəyyən müddətlərdə müxtəlif ölkələr arasında yaşayır. İndi onu dayandırın, indi dayandırın onu. Mən onu tanıyıram, başlasa daha dayanmayacaq. Mən ona görə Almaz Yıldırım fikirləşirəm. Sən balaca bir işarə kifayətdir ki, bütün avtobioqrafiyasını tərcüməyə alın biləsən. Almaz Yıldırım deyir. Bildik. Qəbul eləmək və etməmək sənin artıq qərarındır. Cavab? Bu cavab versiyasını qəbul edirəm. Edirsən. Və sən bundan Cavadın boynuna böyük minnət qoydun və çox sağ ol Cavad deyirik, tamamilə doğrudur. Tamamilə doğrudur. Kəssə hər kim tökülən qan izini, qurtaran dahi odur yer üzünü. Misraları hansı şairə məxsusdur? Vaxt geçsin, getdi. Kəssə hər kim tökülən qan izini, qurtaran dahi odur yer üzünü. Əlbəttə, bu şeirin ruhundan da bilinir və bizim son dərəcə Azərbaycan televiziyasında olan gözəl bir tamaşamız var idi. Tamaşanın sonunda da bu şeir səslənirdi. Düzdür, o piyesdə yox idi amma cavab? Hüseyin Cavid. Hüseyin Cavid, tamamilə doğrudur. Şeirin ruhundan bilinir. Biz növbəti mövzuya keçid almalıyıq. 125 xalımız var. Mövzu seçimi buyur. Tarix və etnografiya. Və Tacəddin də biz tarix etnografiya mövzusu ilə oyunumuzu davam etdiririk. Hər il keçirilən ənənəvi gül bayramı hansı tarixdə qeyd olunur? Vaxt getdi. Bu hər il keçirilir və Azərbaycanın bütün meydanları, gəzməli yerləri, parklar gülə qərq olunur və beləliklə... Bu tarix Ulu Öndərimizlə bağlıdır, onun doğum günündən və bu 10 may tarixi. 10 may tamamilə doğrudur, tamamilə ətraflı cavabdır. Doğrudur. Növbəti sualımız. Ağqoyunlu hökmdarları hansı titulu daşıyırdılar? Vaxt getdi. Ağqoyunlu hökmdarları hansı titulu daşıyırdılar? Yəni, əyləşib taxtda, onlara yaxınlaşıb necə müraciət edirdilər? Köməkdən istifadə edirəm. Köməkdən istifadə edir. İki versiya arasından almışam, ona görə. Kim kömək edəcək? Cavad Mustafazadə. Cavad Mustafazadə. Sultan titulu daşıyırdılar. Sultan. Sultan səsləndirdi. Qəbul edib etməmək sənin ixtiyarındadır. Əgər öz versiyan varsa, buyur. Ya da o cavabı seç. Qəbul edirəm. Qəbul edirsən. Mən burada ürəkdən təəssüflənirəm. Düzgün cavab, padişah. Şah, yəni, eyb yoxdur Tacəddin. Uğurlar olsun.
sizlərlə növbəti seçim turuna başlayırıq. Hansı şəhərin adında həm çayın, həmçinin də metalın adına rast gəlmək olar? Vaxt getdi. Vaxt getdi və Nicat dediyin deyir. Buyur Nicat. Mənim fikrimcə bu kürdəmir. Tamamilə doğrudur. Nicatı dəvət edirik. Buyur Nicat. Nicatı dəvət edirik. Nicat, oyunda uğur arzuluyuruq, amma yolumuz bura deməli kürdəmirdən gələcək. Biz Kürdəmirlə kişi də olsa tanış olduq. İndi tamaşaçılar səninlə tanış olmaq istəyir. Buyur, özün haqqında məlumat. Mən Hüseynov Nicat, Azərbaycan Dövlət İqtisad Universitetinin Maliyyə Kredit İqtisası üzrə Xüsusi İstedadlar Qrupunun 3-cü kurs tələbəsiyəm. Bu qədər. Çox gözəl. Şərtlərimiz aydındır. İzah eləyib vaxt itirməyək. Mövzu seçimi, buyur. Coğrafiya. Coğrafiya. Və biz Nicatla coğrafiya mövzusu ilə oyunumuza başlayırıq. Əsasən yel və dəri xəstəliklərinin müalicəsində istifadə olunan, dünyada məşhur olan və xarici ölkələrə göndərilən neft Azərbaycanın hansı bölgəsində çıxarılır? Vaxt getdi. Bu çox məşhur şəhərdir. Beləliklə, Nicat? Mənim fikrimcə bu Naftalan şəhəridir. Naftalan. Bəli. Tamam elə doğrudur. Bu Naftalandır. Diqqət, növbəti sual. Məşhur Cıdır düzü hansı şəhərin yaxınlığında yerləşir? Vaxt getsin, getdi. Vaxtı dayandırıq. Vaxtı dayandırıq təbii. Şuşa şəhərində. Şuşa tamamilə doğrudur. Artıq 100 xalımız var və 2 köməyimiz hələ ehtiyatdadır. Növbəti sual. Vayxır mineral bulağı Respublikamızın hansı bölgəsindədir? Vaxt getsin. Getdi. Bu da çox məşhur bulaqdır. Vaxtı dayansın. Vaxtı dayandıraq. Naxçıvan. Naxçıvan tamamilə doğrudur. Belə, böyük uğurla birinci mərhələni keçdi, 150 xalımız var, 2 kömək elə ehtiyatdadır. Mövzunu dəyişməliyik, buyur. Ümumi. Ümumi mövzu. Ümumi mövzuda biz Nicatla oyunumuzu davam etdiririk. Nicat, Azərbaycanın telefon kodu hansıdır? 994. Nə vaxt lazım oldu? 994. Tamamilə doğrudur. Bu sual idi ya. Növbəti sual. 1982-ci ildə İsa Hüseynovun ssenarisi əsasında çəkilmiş Nizami filmində Nizami obrazını hansı müğənni canlandırmışdır? Vaxt getdi. Nizami filminə baxmamısınız? Baxmış. Baxmış. Obrazı aktör yox, müğənni oynayıb. Müslüm Ağamayev. Müslüm Ağamayev. Tamamilə doğrudur. Tamamilə doğrudur. Diqqət. İsmət Qayıbov adına stadion Bakının hansı qəsəbəsində yerləşir? Vaxt. Bakıxanov qəsəbəsində. Tamamilə doğrudur. Bakıxanov qəsəbəsində. Biz artıq mövzunu dəyişməliyik. Mövzunu dəyişməliyik. Buyur, hansı mövzu? Tarix və etnografiya. Və Nicatla tarix etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Hürrəmilərin döyüş bayrağı hansı rəngdə idi? Vaxt getdi. Cavab, cavab hazırdır. Buyur. Qırmızı. Qırmızı tamamilə doğrudur. Tamamilə doğrudur. Quba xanlığının əsasını hansı xan qoymuşdu? Vaxt getdi. Elə köməklərim var. Sağ dayansın, vaxt dayansın.
Cevap hazırdır. Buyur. Fətəli xan. Kim? Fətəli xan. Heç olmasa cevabı səsləndirməzdim. Quba xanlığının əsasını hansı xan qoyub demişdik? Deməmişdik Quba xanlığı. Təəssüf, çox təəssüf. Gəl. Düzgün cevab isə yadda saxlayın. Hüseyin Əli xan idi. Təəssüf Nicat. Yaxşı gəlirdin, tələsdin. Tələsdin və tələm-tələsik cavab verdin. Bax, mən oyunda demişdim ki, tələm-tələsik cavablar verməyin. Biz növbəti seçim turuna başlayırıq. ...2009-cu ildə çəkilmiş 60 yaşlı cavan filmi hansı şəhər haqqındadır? Vaxt getdi. Səbinə xanım, buyur. Sumqayıt şəhəri. Bu düzgün cavabdır və biz Səbinə xanımı dəvət edirik. İntellekt meydanına, buyurun Səbinə xanım. Səbinə xanım Oscar almağa gedirmiş kimi gəldi və uğurlar arzulayırıq sizə. Yolunuz Sumqayıtdandır. Sumqayıtdan Bakıya çox qısa məsafədir, amma arzu eləyək ki, suallara da o cür uğurla cavab verəcəksiniz. Sumqayıta bir səyahət eləyək. Sumqayıtla tanış olduq. Canlanır hər qarış çöl Sumqayıtda, xariqələr yaradır el Sumqayıtda. İndi sizinlə tanış olaq Səbinə xanım, buyurun. Mən Əliyeva Səbinə 1992-ci ildə Bakı şəhərində anadan olmuşam. 2009-cu ildə 20 saylı orta məktəbi bitirmişəm və Bakı Dövlət Universitetinin jurnalistika fakültəsinə qəbul olmuşam. Çox gözəl, çox gözəl. Buyurun, mövzu seçin. Tarix və etnografiya. Və Səbinə xanımla biz tarix etnografiya mövzusunda oyunumuza başlayırıq. 24 fevral 2008-ci ildə Hollandiyanın Haqa şəhərində uzaldılan abidədə körpəsini erməni qəsbkarlarından qorumaq üçün başının üzərinə qaldıran ana təsvir olunub. Bu abidə hansı faciəyə həsr olunub? Vaxt getdi. Mənim fikrimcə 26 fevral 1992-ci ildə baş vermiş Xocalı faciəsidir. Görürsünüz, tarixini çox gözəl bilirsiniz və abidəni də tanıyırsınız. Tamamilə doğrudur. Tamamilə və bilirsiniz ki, bu Xətai metrosunun yanında belə bir abidə Bakıda da var. Bəli. 9, 16-cı əsrlərdə mövcud olmuş Azərbaycan ərazisində ən uzun ömürlü dövlət hansı olmuşdur? 9, 16-cı əsr. Vaxt getdi. Mənim fikrimcə Şirvanşahlar. Şirvanşahlar. O hər şeyi bilir, yalandan fikirləşir. Tamamilə doğrudur. Növbəti sual. Artıq 100 xalımız var, hələ 2 kömək ehtiyatdadır. Hansı Azərbaycan hərbicisinin xanımı Azərbaycanda ilk ali təhsilli qadın olmuşdur? Vaxt getdi. Hansı Azərbaycan hərbicisinin 2 köməyiniz var. Əgər tərəddüd çətinliyi varsa istifadə edə bilərsiniz. Mən arxayınam ki, zalda bunu çox adam bilir, sizin dəstək qrupunda xüsusən. Buyur, cavab. Kömək istəyərdim zaldan. Kömək istəyərdim zaldan. Kim kömək eləyəcək? Murad Qafarov.
Murat Qafarov kömək edir. Murat, buyur. Məncə bu Səməd bəy Mehmandarovdur. Səməd bəy Mehmandarov dedi. Cavab? Mehmandarov. Çox təəssüf. Söhbət Əli Ağa Şıxlinskinin xanımı Nigar Şıxlinskaya'dan gedir. Hey. İlk ali təhsilli qadınımız. Təəssüf. Çox təəssüf Səbinə xanım. Beləliklə, hörmətli intellektuallar oyunun bu mərhələsində adeta oyuncular gərgin olurlar, yorğun olurlar. Onları ruhlandırmaq üçün, sizləri ruhlandırmaq üçün bizim son dərəcə istedadlı, səsi ilə çoxlarını, milyonları heyran qoyan gözəl bir xanəndəmiz, müğənnimiz buradadır. Hər vaxt onu dinləməyə hazırıq. Gənc, parlaq istedadlı Babək Niftəliyev buradadır. Qarşılayın, böyük alqışlarla. Hoş geldin. Çölen atlar.
Babək Niftəliyev, bir də təşəkkür edirik və xatırladıram sizə ki, verişin tam əvvəlində artıq Babək bizim verişin iştirakçısı olub. Çünki bizim o gözəl klipdə həmin muğam hissəsini Babək qardaşımız oxumuşdu. Eşq olsun Babək müəllimə və bir də minnətlarımızı bildiririk. Çox sağ ol Babək və sizi həmişə burada görməyə şad olacaq. Biz artıq seçim turunu yekunlaşdırıb, Super oyuna başlayırıq. Super oyunda isə cəmi bir nəfərimiz var. Finalçı ilə oyunumuza başlayırıq. Finalçımızsa Elnur Fətullayevdir. Elnur, təbrik edirəm. Finaldasan və ən vacibi odur. Təksən, heç kim düymə basıb mani olmayacaq. Tam sakitliyi zalda. Zaldan tam sakitliyi xayiş edirik və artıq finaldır, sondur. Diqqət! Amerika Birləşmiş Ştatlarında Alyaska, Rusiyada Kaliningrad vilayəti, məhz Azərbaycanda. Vaxt getdi. Elnur. Naxçıvan. Naxçıvan. Diqqət. Biz ekrana baxırıq. Əgər düzdürsə. Və biz Elnuru təbrik edirik. Elnur, buyur. Zəfər meydanına səni dəvət edirik. Elnur, təbrik edirəm ürəkdən. Bu gözəl Azərbaycanda milli elektron avadanlıqları istehsal edən Kür şirkətinin bu kompüter artıq sənindir və bu diplom, qalib diplom sənindir və gələcəkdə həyatda sənə daha böyük uğurlar arzuluyuruq. Və qalibimizi təbrik etmək üçün biz bura hörmətli qonağımızı Azərbaycan televiziya və radio verilişləri Qapalı Səhmdar Cəmiyyətinin siyasi izmalçısı Yasin Qaraməmmədli dəvət edirik. Yasin müəllim, buyurun. Bu verilişi təşkil etdiklərinə görə, böyük bir təşəbbüslə çıxış etdiklərinə görə, Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinə və mənim üçün 45 ilin doğması Azərbaycan Teleradiosuna minnətdarlığımı bildirirəm. Bir Azərbaycanlı vətəndaş kimi, bu adı böyük məmnuniyyətlə, fəxrlə daşımağı hər birimizə borc bildiyimə görə, niyyətinin azərbaycançılıq olduğuna görə. Milli öndərimiz çox elə haqlı fəxr edirdi ki, hər birimizin dəyərimiz azərbaycanlı olmağımızdadır. Mən bugünün nəbzini nəzərdə tutan ən vacib sahədə fəaliyyətimizi istiqamətləndirən bu verilişin indi gərək üçüncü ay olur, uzun ömürlü olmasını istərdim. Bizim gənclərimiz həqiqətən indi kamilləşmə, yetkinləşmə dövründədirlər. Ümum milli sərvətimiz kimi insan kapitalımız inkişaf edir və burada mən Prezident İlham Əliyevin bundan bir qədər əvvəl Bakıda keçirilən böyük bir məclisdə dediyi sözü xatırlatmaq istəyirəm. Dünya dini liderlərinin sammitində milli mənəvi dəyərlərə münasibəti bildirərkən belə bir ifadə işlətdi çıxışında oradakı nitqində açılış günü ki, biz öz gənclərimizi vətənpərvərlik ruhunda, milli ruhda tərbiyə etmək istəyirik və bunu edirik. Eyni zamanda biz uğurla müasirliyə doğru addımlayırıq. Bugünkü qalibimizi mən təbrik edirəm. Və ümid edirəm ki, bundan sonra biliklərini daha da dərinləşdirəcəklər. İlk növbədə doğma Azərbaycanımızı, onun mədəniyyətini, geniş mənada mədəniyyəti, təsərrüfatından tutmuş mənəviyyatına qədər bütün sahələrini dərindən bilməklə yanaşı, müasir dünyada inteqrasiya olunacaq, daha da inkişaf edib, bütün dünyada Azərbaycan həqiqətini yaya biləcəklər. Sizə uğurlar, hamınıza can sağlığı, müvəffəqiyyət arzulayıram.
Çok sağ olun Yasin Müəllim. Çok sağ olun Yasin Müəllim. Size dərin minnətdarımızı bildirir geldiniz, şərəf verdiniz. Bizim qalibi təbrik etdiniz. Çok sağ olun, dərin minnətdarımızı bildiririk. Və bəlkə qalibin ürək sözləri varsa. Gələcəkdə bu verilişdə iştirak etmək arzusunda olanları mən uğurlar arzu edirəm. Arzu edirəm ki, mən qalib gəldiyim kimi onlar da bu qalibiyyət sevincini yaşasınlar. Çox sağ olun. Yaşasınlar və fəxrlə mən Azərbaycanlıyam deyə bilsinlər. Beləliklə, biz bugün daha bir Mən Azərbaycanlıyam intellektual oyununun sonuna gəldik çıxdıq. Bizim gənclərimiz öz biliklərini bu sınaq meydanında yoxladılar. Mən bir də deyirəm, qalib gəlməyənlər heç də peşman olmasınlar. Bu bir bilik meydanıdır, sınaq meydanıdır. Və bütün gənclərimizə üstüb deyirəm, mən azərbaycanlıyam.az saytına daxil olun və Azərbaycan televiziyasında gedən bu gözəl layihədə özünüzü sınayın. Çünki gələcək sizindir, uğurlar sizindir, bütün Azərbaycanın işıqlı sabahı sizlərindir və o işıqlı sabahı sizlər öz intellektiniz, öz ziyanız, öz ağlınızla yaradacaqsınız. Eşq olsun Azərbaycana, eşq olsun Azərbaycan gəncliyinə.